Bir neçə gün bundan əvvəl Facebook'a baxıram, bizim bu bəzi Facebook əhli bir-birin təbrik edir. Qələbə günümüz mübarək, nə bilim, biz böyük bir qələbə çalmışıq. Yine sual yaradır, sən kimin üzərində bəyəm qələbə çalmışsan? Ayın 9-u Şuşanın sübutsu günüdür. Şuşa əldən gedib, məhz ayın 9-u, indi söz quraşdırmasını ne edirlər indi bizimkilərdə, adamın da gülməyi tutur. Hələ indi deyəcəklər ki, sən ermənisən, bizdə belədir, biraz istehza ilə bir şey, düz sözü deyəndə, müəyyən qədər istehza eləyəndə deyirlər ki, aa, sən deməli ermənisən də. Bu ayın 8-i deməli, bunlar deyirlər ki, Şuşa getdi. 9-u isə bizim qələbə günümüzdür. Dünənləri sən matəmdəydin, bugün qalibsən. Belə də şey olar. İndi deyəcəksiniz ki, bunları nə üçün bir-birinə bağlayırsan? Sadəcə bir məntiq var da. Sən vətən müharibəsini deyirsən, vətən haradır? Vətən Azərbaycandır da. Yox, sən əgər vətəni, o SSR-ni sayırsan, o hansı vətəndir? Deməli, 1920-ci ildə Sovet İttifaqı gəlib, daha doğrusu Bolşevik Rusiyası gəlib, işğal edib də sənə. Bu işğalçı dövlətdir. İndi sən bu işğalçı dövlət üçün gedib vuruşmusan. O da özün vuruşmamsan, səni zorla aparıblar ora. Getməsəydin, sən burada güllələyəcəydilər, bütün milləti də sürgün eləyəcəydilər burada. Ona görə sən öz xoşunla getməmsən ora. Getməsən, vuruşmusan bunun üçün. Hələ bir qismi də gedib orada Hitler üçün gedib vuruşub. Hələ bizim millətin axı ikili müharibəsi olub o vaxtı. Bir tərəfdə o yandan vuruşurdu, bir tərəfdə də bu yandan vuruşurdu. İndi deyirlər ki, yox, bu tərəf qalib gəlib o tərəfə. Hələ yaxşı da sən neynəmsən, gedib elə şey, onun üçün, bunun üçün xidmət eləmişsən, vuruşmuşsan, indi də başlamışsan ki, bu mənim qalibiyyətimdir. Hələ sənin nə qalibiyyətin var? Bir dənə vətən müharibəsi var da, onu da uduzdun da. Bak indi, gedginən, girginən, bak Şuşaya. Bak indi o Facebook'da bir-birini təbrik eləyənlər var, qələbə günü mübarək. Gedin, indi görün də Şuşaya. Gedin, Şuşada oturun, deyin ki, qələbə günü mübarək. Erməniləri başa düşürük də. Əlbəttə, məntiq var da. Gəlib, giriblər, ayın 9-u, Şuşanı alıblar. Onların qələbə günüdür. İndi ola bilsin ki, onlar da indi, nə bilim, o vətən deyilən, o işğalçı dövlətin bayramında qeyd edirlər. Amma onları başa da düşmək olar da. Deyirlər ki, o vaxtı da qalib idi, güya qalib idilər o vaxtı. O da, halbuki onların da vətəni də öldü. Amma fakt olaraq, indi gəlib Şuşanı alıblar da, indi oturublar orada qələbə günüdür. Siz hara bir-birinizi təbrik edirsiniz? Hələ ki, bu Rusiyanın propagandası ilə hərə götürüb, nişan da taxırlar o, nə bilim, Georgi, nə bilim, o lentləri zadı, o təzə çıxıb indi bu Rusiyanın təbliğatı ilə. Onu ilə gedir, sonra da indi etiraz eləyəndə, deyirlər ki, sən nə danışırsan, sən onda bizim ata-babalarımıza, nə bilim, hörmət eləmirsən, zad eləmirsən. Mən də hörmət eləmirəm, əksinə, mən deyirəm ki, bizim ata-babalarımız yazıq insanlardır, işğalcı dövlət üçün gedib vuruşublar, heç nədən ölüblər əslində. Orada bizim faşizmdən ne işimiz var idi, bizim Hitlerlə, Alman xalqı ilə ne işimiz var idi, biz hara, Almanlar hara, zorla sürüblər oraya götürüb, qırdırıblar bizi. İndi də biz bunu eləyirik qələbə. Çox gülməli bir şeydir. Bəli, əlbəttə, biz bu tarixi qeyd eləyə bilərik. Ancaq necə? Hüzün kimi qeyd eləyə bilərik də, matəm günü qeyd eləyə bilərik. Deməli, ülkədə bizim, nə bilim, yarım milyondur, bilmirəm, Allah bilir, bəlkə də 1 milyon Azərbaycanlılar qırılıb heç nədən o müharibədə. Onun üçün biz matəm saxlamalıyıq, qələbə günümüz deyil bizim, matəm günümüzdür. Hələ Şuşa da həmən tarixdə gedib əlidən. Ona görə çox belə ağla sığmaz, belə məntiqsiz bir hərəkətlər var bizim cəmaatdə, bizim millətdə. Yaxşı, indi haradasa, haradasa, yəni mən sözün açığı çox belə istehza ilə yanaşıram belə şeylərə. İndi yaxşı, dövlət xadimlərini haradasa, bazıca, indi başa düşək də yaxşı, bunlar indi Rusiyanın, nə bilim,
Rusya'dan çekinirler, olabilsin de diplomatik reveranslar edirlər bunlara, nesil deyirlər. Aa Cemal, sənə neyə, sən öz sən bir-birinə qələbə günü ilə təbrik edirsən, özünü də güldürürsən, hələ bir de erməni gülmürsən, əlbəttə gülür, mən o qədər görmüşəm ki gülür. İndi mən deyirəm ki erməni gülür, indi mənə deyəcəklər ki sən özün də ermənisən. Aşı bu absurd olan bir sual qoyuluşu deyə bizim cəmaat tərəfindən. Daha doğrusu bizim bəzi cəmaat tərəfindən təbii ki, indi mənə başa düşənlər də var da. İndi nə vaxt ki, bax biz gedib Şuşada oturacağıq, erməniləri qovacağıq, orada öz dövlətimizi quracağıq. Ha onda deyərəm ki, bəlidir, əlbəttə, gəlin indi qələbə günü haqqında da fikirləşək də, hansı gün eləyik qələbə. Yaxşı siz deyən olsun, yaxşı faşizmi də, faşistləri də biz Azərbaycanlılar yerinə oturmuşuq, hətta Hitleri də biz öldürmüşük, yaxşı. Amma axı ortalıqda Şuşa olmalıdır, Şuşa olmayandan sonra deyiz, hansı qələbədən danışırsınız siz, ay millət?